uzanacaq, bu söhbət uzanacaq. Bu söhbətlə bağlama demə, xahiş edirəm. İndiyə qədər heç bir qalmaqalda iştirak eləməmişəm. Tamaşaçı məni çox mədəni, çox... Elə Rasimə xanımıdır çox. Biz neçə verilişdə də olmuşuq. Mən onun oxumağını demirəm. Mən klassik musiqiyə yanaşmasını deyirəm. Mən fikrimi tamamlayayım. Reklamları neçə dəqiqə qalıb? Mən fikrimi tamamlayayım İsa. Yəni mən fikrimi tamamlamalıyam. Tamaşaçılar məni indiyə qədər hər zaman qalmaqalsız, başını aşağı salıb sənəti ilə məşğul olan görüblər. Amma mən başlatmadım ki, mən mahnımı ifa elədim, onun haqqında danışdım, gülə-gülə də tamaşaçılarıma təqdim elədim, əyləşdim. Amma söhbət haradan başladı? Yəni söhbət ondan gedir ki, bəstəkardan xəbər yoxdur, kantatadan xəbər yoxdur ki, işi gücü olmayan insanlar... Belə musiqiyə klassik musiqi gedə bilməz. Necə olmaz? Belə insanla əyləşəm. Qurbanım insanın aldı. Xahiş edirəm. Mən ona görə Kəmalə bir də rica edirəm. Klasiklərə durub, sizə mahnı verin, xahiş edirəm. Mahnını verin. Rasimə xanımla bir mahnı verin. Kəmalə əyləş, xahiş edirəm. Ayıbdır. Sabirin sənətdə belə bir müraciət. Uçtu uçtu baba, kızın evden uçtu. Kızın evden uçtu baba, o çapkına kaçtı. Uçtu uçtu baba, kızın evden uçtu. Kızın evden uçtu baba, ellere karıştı. Deli gibi, deli gibi sevdi.